Damla Neşriyatı, Birinci Sinif Riyaziyyat, Yarpaktes Kitabı, Sərfə 50, Sual 1. Bu sualımız çıxmaya aid məsələlər bölməsinə aiddir. Nənəm düymələrdən üçünü mənim paltarıma, ikisini isə bacımın paltarına tikdi. Neçə düymə istifadəsiz qaldı? Deməli, biz əvvəlcə 3 düymənin üstündən xətt çəkirik. Çünki 3 düyməni nənə mənim paltarıma tikir. İkisini isə bacımın paltarına tikir. Deməli, yenə də 2 düymənin üstündən də xətt çəkirik. Ümumilikdə 5 düymənin üstündən xətt çəkdik. Geriyə qalan düymələri sayırıq. Geriyə nə qədər düymə qalıbsa, deməli, onlar istifadəsiz qalan düymələrdir. 1, 2, 3, 4, 5. Deməli, 5 düymə istifadəsiz qalıb. Doğru cavab C bəndir. Damla Neşriyatı, Birinci Sinif Riyaziyyat, Yarpaktes Kitabı, Sərfə 50, Sual 2. Bu sualımız çıxmaya aid məsələlər bölməsinə aiddir. Bizə bir mətn verilir. Bu mətndə bu mətn yaşla bağlı bir mətndir. Burada yaşlar məhçuldur, yəni verilməyib. Biz bunları tapmalıyıq. Boşluqlara uyğun ədədləri müəyyən etməliyik. İndi mətnimizə diqqət edək. Mənim nöqtələr qədər yaşım var. Birinci sinifdə oxuyuram. Qardaşım isə məndən nöqtələr qədər böyükdür. O ikinci sinifdə oxuyur. Məndən 2 yaş kiçik bacım isə, bacımın isə nöqtələr qədər yaşı var. İndi biz burada nəyə diqqət etməliyik? Deməli, əgər sonda yazılıbsa, məndən 2 yaş kiçik bacımın isə nə qədərsə yaşı var. Deməli, birinci ədədlə sonuncu ədəd, yəni birinci yaşla ikinci yaş, sonuncu yaş arasında birbaşa əlaqə vardır. Məsələn, A bəndinə baxaq. A bəndində birinci ədəd 9-dur. Əgər biz qeyd etsək ki, məsələn, mənim 9 yaşım var, birinci sinifdə oxuyuram. Məndən 2 yaş kiçik bacımın isə 6 yaş var. Yəni sonuncu ədədi də buraya yazsaq uyğun gəlməz. Çünki 9-dan 2 çıxanda 6 etmir, 7 edir. Deməli burada birinci ədədlə sonuncu ədəd arasında uyğunluq yoxdur. Bunun başqa üsulları da var. Ən asan üsulunu mən sizə izah edirəm. B bəndində əgər birinci ədədi ilk boşluğa yazsaq, məsələn mənim 7 yaşım var, birinci sinifdə oxuyuram. Daha sonra yenə də sona diqqət edirik. Məndən 2 yaş kiçik bacımın isə 4 yaşı var desək, yenə də 2 yaş kiçik deyirsə 7-dən 2 çıxırıq. Bu zaman 5 əldə edirik. Bu da doğru deyil. Amma burada 4 verilib. İndi gələk C bəndinə. Desəkdir ki, mənim 6 yaşım var, birinci sinifdə oxuyuram. Qardaşım isə məndən 1 yaş böyükdür, o ikinci sinifdə oxuyur. Bəli, bu da doğrudur. Məndən 2 yaş kiçik bacımın isə 4 yaşı var, bu da doğru olur. İlk ədəddən, yəni 6-dan 2 çıxaq, yəni mənim yaşımdan 2 çıxaq, 4 əldə edirik. Deməli, məndən 2 yaş kiçik bacımın isə 4 yaşı var. Tamamilə doğrudur. C bəndindəki ədədlər verilmiş mətnə uyğun olduğuna görə doğru cavab C bəndi. Damla Nəşriyyatı, Birinci Sinif Riyaziyyat, Yarpaktes Kitabı, Səhifə 50, Sual 3. Bu sualımız çıxmaya aid məsələlər bölməsinə aiddir. Nağıl kitablarımdan ikisini bacıma versəm, məndə neçə kitab qalar? Biz əvvəlcə verilən kitabların ikisinin üzərindən xətt çəkək. Çünki ikisini bacısına verir. Geriyə qalan kitabları sayaq. 1, 2, 3, 4, 5, 6, 7. Geriyə 7 kitab qalır. Deməli, doğru cavab B bəndi 7. Əgər mən nağıl kitablarımdan ikisini bacıma versəm, məndə 7 kitab qalar. Damla Neşriyatı, Birinci Sinif Riyaziyyat, Yarpaktes Kitabı, Səhifə 50, Sual 4. Bu sualımız çıxmaya aid məsələlər bölməsinə aiddir. 10 qələmi qardaşımla necə paylaşım ki, ikimizdə də eyni sayda qələm olsun? Hansı uşaq düzgün məsləhət verib? A bəndi, əgər 4 qələm verərsənsə, qardaşınla qələmlərinin sayı eyni olar. İndi hesablayaq. Deməli, 10 qələm var. 10 qələmdən 4-ünü qardaşına versə, ondan 4-ü çıxa, geriyə 6 qalacaqdır. Bu doğru olmaz. Deməli, 4-ünü qardaşına verəcək, qardaşında 4 qələm olacaq, özündə 6 qələm. 4 və 6 eyni sayda deyil. Deməli, A bəndi doğru deyil, B bəndi. Qələmlərindən 3-ünü qardaşına ver ki, hər ikinizdə eyni sayda qələm olsun. Hesablayaq, yenə
10'dan 3 çıxaq. Çünki 10 qələm var. 10 qələmdən 3-ünü qardaşına versə, 7 qələm qalacaq. Yəni, qardaşında 3 qələm olacaq, özündə 7 qələm. 3 və 7 də eyni say deyil. Deməli, B bəndi də yanlışdır. C bəndi 5 qələm qardaşına ver, 5 qələm isə özündə saxla. 10'dan 5 çıxaq, bərabərdir 5. Bəli, doğru məsləhət budur. Bu zaman 5 qələm qardaşında olacaq, 5 qələm özündə qalacaq. Deməli, doğru cavab C bəndi. Damla nəşriyyatı, 1-ci sinif riyaziyyat, yarpaq test kitabı, səhifə 50, sual 5. Bu sualımız çıxmaya aid məsələlər bölməsinə aiddir. Düzəltdiyimiz 9 maşın modelindən ikisi sındı. Neçə model qaldı? Deməli, biz ümumi model sayından, yəni 9-dan, sınan model sayını 2-ni çıxırıq. 9 çıxı 2 bərabərdir 7-yə. Deməli, qalan model sayı 7-dir. Doğru cavab B bəndi. Damla nəşriyyatı, 1-ci sinif riyaziyyat, yarpaq test kitabı, səhifə 50, sual 6. Bu sualımız çıxmaya aid məsələlər bölməsinə aiddir. Gəzintiyə gedərkən 5 uşaqdan 3-ü özü ilə top gətirmişdi. Neçə uşağın topu yox idi? Biz ümumi uşaq sayından, yəni gəzintiyə gedən uşaqların sayından, özü ilə top gətirən uşaqların sayını çıxırıq. Yəni, 5 uşaq gəzməyə gedir, 3 özü ilə top gətirib. 5-dən 3-ü çıxırıq, 2 qalır. Deməli, 2 uşaq topsuz qalıb. Doğru cavab B bəndi. Damla nəşriyyatı, 1-ci sinif riyaziyyat, yarpaq test kitabı, səhifə 51, sual 7. Bu sualımız çıxmaya aid məsələlər bölməsinə aiddir. Hansı halda çiçəklərin sayında azalma olar? A bəndi. Bacım mənə daha 2 çiçək verərsə. Xeyr, bunda çiçəklərin sayında azalma olmayacaqdır. Əgər bacım mənə 2 çiçək verirsə, bu zaman əksinə mənim əlimdə olan çiçəklərə 2 çiçək əlavə olunacaq. Deməli, A bəndi yanlışdır. B bəndi. Çiçəkləri güldana qoyaramsa. Bu da yanlışdır. Çiçəkləri güldana qoyduqda çiçəklərin sayında azalma olmur. Sadəcə əlimdəki çiçəyi güldana qoyuram və əlimdə nə qədər çiçək varsa həmin sayda çiçək güldanda olur. Deməli, B bəndi də yanlışdır. C bəndi. Çiçəklərdən biri solarsa. Bəli, bu doğrudur. Əgər çiçəklərdən biri solarsa, bu zaman çiçəklərin sayında azalma olacaqdır. Deməli, bizdən də soruşulan hansı halda çiçəklərin sayında azalma olar sualıdır. Doğru cavab C bəndi. Damla nəşriyyatı, 1-ci sinif riyaziyyat, yarpaq test kitabı, səhifə 51, sual 8. Bu sualımız çıxmaya aid məsələlər bölməsinə aiddir. Biz 6 nəfərik. Futbol oyunu üçün sayımız 10 olmalıdır. Oynamaq üçün daha neçə uşaq lazımdır? Deməli, biz bu sualın cavabını tapmaq üçün nə etməliyik? Əgər say 10 olmalıdırsa, deməli, biz ümumi saydan 6-nı çıxmalıyıq. Yəni, neçə nəfər varsa, o uşaqların sayını çıxmalıyıq. 10 çıxı 6 bərabərdir 4. Bu o deməkdir ki, ümumi uşaq sayından var olan uşaq sayını çıxdıqda geriyə qalan say çatışmayan, yəni oyun üçün əskik olan uşaqların sayıdır. Deməli, oynamaq üçün 4 uşaq əskikdir, 4 uşaq olmalıdır. İndi bəndlərə baxırıq. A bəndində 3 uşaq şəkli verilib, yanlışdır. B bəndində 2 uşaq şəkli verilib, bu da yanlışdır. C bəndində 4 uşaq şəkli verilib və doğru olan bənd C bəndidir. Damla nəşriyyatı, 1-ci sinif riyaziyyat, yarpaq test kitabı, səhifə 51, sual 9. Bu sualımız çıxmaya aid məsələlər bölməsinə aiddir. Arzu neçə çörək alarsa, mağazada 5 çörək qalar. Deməli, biz mağazadakı çörəkləri sayaq. 1, 2, 3, 4, 5, 6, 7, 8. Mağazada 8 çörək var. Yəni, bizim azalanımız 8-dir. Çörəklərin ümumi sayını qeyd etdik. Əgər mağazada 5 çörək qalmağı deyilirsə, biz ümumi saydan qalan sayı 5-i çıxırıq, bu zaman 3 ədədini əldə edirik. Deməli, mağazadan arzu 3 çörək alarsa, xətt çəkək 1, 2, 3. Mağazada 5 çörək qalar. Sayaq 1 çörək,
2, 3, 4, 5. Demek doğru cevap 3'dür. Yani mağazadan Arzu 3 çörek alarsa, mağazada 5 çörek kalır. B bende. Damla neşriyatı, 1-ci sinif riyaziyyat, yarpaq test kitabı, sayfa 51, sual 10. Bu sualımız çıxmaya aid məsələlər bölməsinə aid olan açıq tipli tapşırıqdır. Modelə uyğun məsələ qurun. Bizim modelimizdə azalan verilib, bu 7'dir, çıxılan 4'dür, fərqi tapmağımız tələb olunur. Biz istənilən bu deməli verilənlərə uyğun məsələ qura bilərik. Nümunə üçün mən bir məsələ quracağam, amma siz mənim qurduğum nümunəyə əsasən başqa bir məsələ qura bilərsiniz. Məsələn, belə bir şey qeyd edək. Mənim 7 qələmim var. 7 qələmim var. Qələmlərimdən dördünü Sevincə verdim. Sevincə verdim. Məndə neçə qələm qaldı? Neçə qələm qaldı? Qaldı. Sual. Deməli, mənim 7 qələmim var. Qələmlərimdən 4-ünü sevincə verdim. 7-dən 4-ü çıxırıq, 3 eləyir. Deməli, məndə 3 qələm qalıb. Biz verilən modelə uyğun olaraq bir məsələ qurduq. Yenə də qeyd edirəm. Mənim qurduğum məsələ budur. Amma siz nümunəyə əsasən özünüz başqa tipdə məsələlər qura bilərsiniz. Əsas şərt isə verilmiş modelə uyğun olmasıdır. Yəni, verilmiş ədədlərdən istifadə etməkdir. Damla neşriyatı, 1-ci sinif riyaziyyat, yarpaq test kitabı, səhifə 51, sual 11. Bu sualımız çıxmaya aid məsələlər bölməsinə aid olan açıq tipli tapşırıqdır. Elnur, mən 5 ağac əkdim. Ruslan deyir, mən isə 4 ağac əkdim. Fərid deyir, mən 3 ağac əkə bildim. İndi bizə 2 məlumat verilib. Fərid Elnurdan neçə ağac az əkdi? Fərid 3 ağac əkib, Elnur 5 ağac əkib. Deməli, biz 5-dən, yəni çoxdan azı çıxırıq, 5-dən 3-ü çıxırıq, 2 əldə edirik. Bu o deməkdir ki, Fərid Elnurdan 2 ağac az əkib. 2-ni yazırıq boşxanaya. İndi ikinci məlumata baxaq. Ruslan Fəriddən neçə ağac çox əkdi? Ruslan 4 ağac əkib, Fərid 3 ağac əkib. Yenə də böyük ədəddən kiçik ədədi çıxırıq. 4 çıx 3 bərabərdir 1. Deməli, boşxanaya 1 yazır. Yəni, Ruslan Fəriddən 1 ağac çox əkdi. Damla nəşriyyatı, 1-ci sinif riyaziyyat, yarpaq test kitabı, səhifə 51, sual 12. Bu sualımız çıxmaya aid məsələlər bölməsinə aid olan açıq tipli tapşırıqdır. Həyətdə oynayan 8 uşaqdan yarısı evə getsə, neçə uşaq qalar? Deməli, biz ümumi uşaq sayından, yəni 8-dən, 8-in yarısını çıxırıq. Çünki 8 uşaqdan yarısı evə gedir. 8-in yarısı 4-dür. 8-dən 4-ü çıxsaq, 4 uşaq qalar. Deməli, həyətdə oynayan 8 uşaqdan yarısı, yəni 4-ü evə getsə, geriyə 4 uşaq qalacaqdır. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.